Bakı son illərdə böyük tədbirlərə ev sahibliyi eləyir və onlardan biri bir neçə gün bundan əvvəl 2 gün ərzində keçirilən qoşulmama hərəkatının 18-ci zirvə görüşüdür. Və düşünürəm ki, belə bir görüşün Bakıda keçirilməsi Azərbaycanın növbəti diplomatik bir uğurudur. Çünki böyük bir təşkilatdır. Qoşulmama hərəkatı öz sıralarında 120 üzv dövləti toplaşdırır. Qoşulmama hərəkatının bu 18-ci zirvəsi Bakıda keçirilməyən çox böyük bir əhəmiyyət kəsb edir. Çünki burada qaldırılan məsələlər tək Azərbaycana, regiona aid deyildi. Ümumiyyətcə, qlobal dünyada və qlobal beynəlxalq hüquqlara aid olan bir məsələlər idi. 18-ci zirvə görüşündə sədrlik eləyən ölkəmizin prezidenti cənab İlham Əliyev yenə də növbəti dəfədə çox müdrif bir addım atdı və 120 ölkənin nümayəndələrinin qabağında Azərbaycanın böyük bir problemi haqqında danışdı. Yəni Ermənistanın bizim Dağlı Qarabağ və 7 rayonun işğalından bağlı söhbət açdı və həmin ərazilərində etnik təmizləmə və Xocalı soyqırım haqqında söhbət açdı və faktiki olaraq bu yenidən Azərbaycan prezidenti həmişə olduğu kimi böyük zirvələr, böyük toplantılar zamanı bu məsələni beynəlxalq cəmiyyətə çatdırmağının bu da növbəti bir uğurudur və s. Və bildiyimiz kimi 2019-2022-ci illərdə Azərbaycan bu təşkilatda sədrliyə eləyəcək və dediyim kimi bu da Azərbaycanın çox böyük bir diplomatik uğurudur. Yadımıza salsaq ki, Azərbaycan 2011-ci ildə qoşulmama hərəkətinə üzv seçilmişdir və qısa bir zamanda böyük bir nüfuza malik olmuşdur. Nədən asılı idi bu? Çünki Azərbaycan həmişə beynəlxalq hüququn normalarını və prinsiplərini qətiyyətlə müdafiə edərək öz prinsiplərini ortaya qoyan bir ölkə kimi özünü göstərmişdir. Əhəmiyyətdən danışarkən düşünürəm ki, mütləq vurğulamaq lazımdır ki, bu zirvə görüşündə Azərbaycanın möhtərəm prezidenti cənab İlham Əliyev zirvə görüşü zamanı Azərbaycan prioritetlərindən danışdı. Azərbaycanın beynəlxalq normalara söykənən, beynəlxalq prinsiplərə söykənən xarici siyasətindən, eyni zamanda daxili siyasətindən danışdı, Azərbaycanın uğurlarından danışdı və bunlar hamısı yenə də bütün dünyaya və 120 ölkədən gələn insanlara və onu da qeyd etmək lazımdır ki, bu ölkələrin birinci şəxsləri gəlmişdi, parlament sədrləri gəlmişdi, çox nüfuzlu qonaqlar var idi və onlardan da başqa bir sıra ölkələrin nümayəndələri də müşahidə kimi iştirak edirdilər. Və belə bir böyük geniş platformada Azərbaycan Respublikasının prezidenti, Azərbaycan xalqının bugünkü həyatından, Azərbaycan dövlətinin bugünkü siyasətindən danışarkən təbii ki, bütün ölkəyə, bütün cəmiyyətə, beynəlxalq cəmiyyətə böyük mesajlar göndərilmiş olmuşdur. Və bilirik ki, və məlumdur ki, bu zirvənin sonunda 2 gün ərzindəki keçirilən işlərin sonunda bir neçə qətnamələr qəbul olunmuşdu və yekun sənəddə çox mühüm bir bənd qeyd olunmuşdur. Bu bənd nədən ibarət idi? Deməli, bu sənədə qol çəkən ölkələr, yəni 120 ölkənin nümayəndələri, xüsusilə bu bənddə onlar vurğuluyurdular ki, heç vaxtı Azərbaycanın zəbt olunmuş torpaqlarının qanuniliyini qəbul etməyəcəklər və həmin zəbt olunmuş torpaqlarda heç vaxtı heç bir iqtisadi ya da hansısa bir fəaliyyət göstərməyəcəklər və Ermənistan bu sənəddə işğalçı kimi yenə də vurğulanmışdır. Mən düşünürəm ki, bu çox vacib bir, mühüm bir bənddir. Təbii ki, bunlar hamısı bir neçə zaman bundan əvvəl Aşqabadda keçirilən MDB dövlətlərinin zirvə görüşündə cənab prezidentin verdiyi həmin o bəyanatın bir davamıdır.